Salam dostlar, mən Mahir. Bugün sizlərə Windows 8-də mikrofon ayarlarını göstərəcəm. Mikrofon ayarlarına keçməkdən öncə sizə mikrofon lazımdır. Adından da göründüyü kimi mikrofona ehtiyacınız olacaqdır. Mikrofonunuz vardırsa, yəni bu iş çox asandır. Baxın, burada yəni səs işarəsi, burada sağ düyməni basırıq və R deyə istəyənəm. Burada gördüyünüz kimi mənim səsim gəlir. Mənim səsimi gətirməkdən öncə sizdə əgər mikrofon varsa və siz mikrofonunuz işləmirsə, bunun üçün nə etməlisiniz? Bunun üçün mikrofonda olan yəni tokları, düzgün tokları sistem blokuna düzgün taxmalısınız. Bunu necə eləmək olar? Məsələn, sizdə qırmızını qırmızıya, orada işarəsi vardır, olmalıdır. Qırmızı qırmızıya, yaşılı yaşıla, mavi maviyə, yəni rənglərə uyğun taxmalıdır. Rəngləri taxdıqdan sonra baxın, yəni sizdə mikrofon işarə, mikrofon da məndəki belə olmaq istəyirsə, bax, bu burada yəni işarələnib recordingdən. Siz əgər mikrofonu yəni işlətmək istəyirsinizsə, bura daxil olub, məsələn, budur, mən eləməyəcəm, çünki eləsəm səsim dayana bilər. Birinciyə bastığınızda mikrofon işləyəcək, sound. Baxın, bunlar belədir. Yəni, mənimki kimi elədikdə səsin çıxacaqdır. Ok deyək. Bəlkə bir oyun videosu çəkirsənsə, buradan ətər çıxıb. Mən bandikəm üzrə başa salacam. Ayarlar deyək. Ses kaydı açıq ediniz. Kayıt sırasında ses kaydı yap, açıq. Birinci aygıtda, baxın, məncə mikrofon. Birinci bu, bunu da 100% eləyin. Sonra headphones belə edin. Sonra buradan ikisini də belə işarələyin. İkisini işarələdikdən sonra açın və burada sadəcə basılı ikən kayd edin deyin. Space olaraq qala bilər. Tamam. Və bu qədər dostlar. Çox asanlıydı. Kanalıma abunə olmağı unutmayın.